Deməli, ən çox BMW-lərə baxırıq, sonra deyirlər ki, BMW rasxoddur, BMW rasxoddur. Valla qardaş, Mercedes də rasxoddur yerə gələndə. İstənilən avtomobil, yəni artıq xərc tələb eləyir, yəni baxır vəziyyətinə. Yəni xarab olanda Mercedes də xarab olur, BMW də xarab olur. Sadəcə olaraq BMW-lərlə biz başlamışıq, ilk olaraq əlimizi açarı BMW-lə alıb başlamışıq. Ona görə də ölkədə daha çox BMW ustası kimi tanınıq. İndi bu səfər isə Mercedes avtomobili yanımıza yaxınlaşıb. Bu avtomobil sahibi avtomobili qoydu, getdi bizim yanımızda. İşin əlaqədə işləri var idi. Dorxan qoyub gedirəm, nə lazımdırsa bax, elə yekun qiymət çıxart və lazımlı olan problemləri aradan qaldıraq. Avtomobili yoxlada çox ciddi heç bir şey yoxdur. Sadəcə olaraq deməli babillər dibindən yağ idi. Bunun da səbəbi üst krışkasının prokladkasında olan problemlə əlaqədar idi ki, üst krışka prokladkasını orijinal ilə əvəz elədik və alışma şamları, sveçaları 2 dənəsi partlamışdı. O sveçaları orijinal ilə əvəz elədik. Başqa heç bir iş görmədik, hər şey qaydasındadır. Bir də burada kiçik bir problem qalıb, o da nəyə görə vaxt olaraq çatdıra bilmədik. Bu gördüyünüz antifriz baçokun altında antifriz mayeəsini göstərən, səviyyəsini göstərən bir datçik var ki, o xarabdır və buna görə də əslində içərisində antifriz ola-ola göstərir ki, ekrandakı maşında antifriz yoxdur, soyutma maddəsi yoxdur. Və inşallah ki, başqa bir vaxt inşallah qardaşlar təyin eləyib, bu antifriz baçokunu dəyişəcəyik, təbii ki, yenisi ilə, orijinalını əvəz eləyəcəyik və müştəriyə təhvil verəcəyik. Kiminki avtomobilində problem var, istəyir təminlə əlaqədar, istəyir ümumiyyətlə check-upla yoxlanışla əlaqədar rahatlıqla bizim servis seçib yaxınlaşa bilərlər. Eyni ilə də bu avtomobil sahibində olduğu kimi avtomobil bizi qəbul edirik və avtomobil sahibi qoyub çıxır gedir avtomobili, gələn detalları, çıxan detalları, nasaz olan problemləri hamısını WhatsApp vasitəsilə videosunu atırıq. Gələn ehtiyat hissəsini çeki ilə bir yerdə, qiymət çeki ilə bir yerdə müştəriyə göndəririk və hər bir şey, burada bütün prosedurlar tamamilə şəffaf formada aparılır. Və yaxud da ki, müştəri özü, biz burada maşını başlayaraq, sökməyə başlayaraq, müştərinin özü ehtiyat hissəsini özü təşkil eləyir. Təbii ki, orijinal mütləqdir. Orijinal hissəsini özü təşkil eləyir, biz gördüyümüz işə zəmanət veririk və avtomobili lazım ehtiyat hissəsini təchiz eləyəndən sonra, təmir eləyəndən sonra müştərini yola salırıq. Təşəkkürlər, izləmədə qalın.